Azərbaycan Xəzər Dəniz Gəmiçiliyi Laçın tankerinin ilk sifarişi ilə bağlı danışıqlar aparır. Danışıqlardan asılı olaraq tankerin dünya sularında və yaxud Xəzər dənizində hərəkət etməsinə qərar veriləcək. Bunu Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin mətbuat xidmətinin rəhbəri Mehman Mehdiyev deyib. Onun sözlərinə görə dekabrın 13-də istismara verilən Laçın tankeri nəinki Xəzərdə neft və neft məhsullarının daşınmasını, həmçinin Volqa-Don və Volqa-Baltik kanalları ilə Xəzərdən kənar hövzələrə də maye yüklərin daşınmasını təmin edəcək. Hazırda Laçın gəmisinin hansı istiqamətlə yüklər daşınmasılə bağlı danışıqlar aparılır. İlk səfər haqqında yaxın vaxtlarda məlumat veriləcək danışıqların nəticəsinə uyğun olaraq. Bakı gəmi qayırma zavodunda Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin sifarişi əsasında yeni nəsil tankerlərdən olan Laçın tipli daha 3 tankerin tikintisi davam etdirilir. Növbəti illərdə də bu gəmilərin istismara veriləcəyi gözlənilir. Özə məxsusluğu ilə seçilən Laçın tankerini Odessa Dəniz Mühəndisliyi Bürosunun layihəsi əsasında yerli mütəxəssislər inşa edib. Azərbaycan Xəzər Dəniz Gəmiçiliyinin sifarişi əsasında Bakı Gəmi Qayırma Zavodu MMC-də tikilən tankerin uzunluğu 141, eni 16,9 metrdir. 15 nəfərlik heyətə malik bu gəmi saatda 10 uzel sürətlə hərəkət edə bilir. Tanker xam neft və neft məhsullarının daşınması üçün nəzərdə tutulmuş, ümumi tutumu 9212 kub metr olan 6 yük tankına malikdir. 2 Wärtsilä istehsalı mühərriklə təchiz edilib. Üstünlüyü odur ki, bu gəmi həm çayda, həm dənizdə üzə bilər. Özünüz bildiyiniz kimi çayda su oturumu çox azdır. Bu, yəni ki, çayda da yüklə üzə bilər. Xəzər dənizindən yük götürüb Qara dənizə yük apara bilər. Bu tanker sırf neft məhsulları aparacaq, maye neft məhsulları, yəni ki, müxtəlif yüklərdir, benzindir, kerosindir, mazutdur və digərlər neft yüklərini aparacaq. Tankerin inşa olunduğu Bakı Gəmi Qayırma Zavodunda işçi heyətinin böyük hissəsini yerli mütəxəssislər təşkil edir. Burada 1390 nəfər yerli, 200-ə yaxın isə podratçı şirkətlərin işçiləri çalışır. Zavodda qonşu ölkələrdən gətirilən gəmilər də əsaslı təmir olunur. Hazırda burada 6 gəminin inşası həyata keçirilir. Bu gəmilərdən 4-ü tanker tipli, ikisi isə bərə gəmisidir. Zavodun baş meneceri İmamverdi Həsənov bir tankerin tikintisinə xərclənən maliyyə vəsaitini açıqlayıb. Bu tipli tankerlər adətən Rusiya zavodlarında inşa edilib, bir qismi də Türkiyə zavodlarında inşa edilib bugünə qədər və onlar belə demək olar ki, Sovet vaxtında layihələndirilmiş layihələrdir. Amma bu bizim tikdiyimiz Laçın gəmisi tam yeni layihədir və yaxşılaşdırılmış layihədir və onun avtomatlaşdırılması daha da müasir. Dəyişdirilməsi tərəfimizdən həyata keçirilmişdir. Tankerlərinin birinin qiyməti 14 milyon Amerika dolları təşkil edir. Ropax tipli bərənin birinin qiyməti 41 milyon Amerika dolları təşkil edir. Suya yeni salınan Ropax tipli Azərbaycan bərə gəmisinə gəlincə gəminin gövdə hissəsinin inşası 100% başa çatıb. Qalan tikinti və quraşdırma işləri Bakı Gəmi Qayırma Zavodunun yanalma körpüsündə davam etdiriləcək. Unikal Ropax tipli gəmi bərənin uzunluğu 154,5, eni 17,7 metr, sürəti 14 uzelə bərabərdir. Gəmi 56 vaqon çən, 50 yük maşını və 100 sərnişin daşımaq imkanına malikdir. Bu gəmi Şərq-Qərb nəqliyyat dəhlizi üzrə Xəzər üzərindən keçən və artmaqda olan tranzit yüklərin daşınmasına mühüm töhfə verəcək. Fərəh Əliyev, Ülvi Sabirqızı, Nigar Rəhmanova, Cavid Qədirov, CBC. Thank you.